Hürmetli izleyiciler, Bağat Hafta Soda kanalını abunəçilər bugün Xuda xalası 6. avqust 2024-cü sodamız növbətdəki gen traktorunu buldu. 2020-ci ildə işləb çıxanlığa mexaniki qrupki 70.000 km durğan krasikəs 100% radnoy, yumşaq balon, metan, təyyar avtomobilimizni Xazar səbərdik ağamıza naxt pula 132 milyon 800 milyon sonu pul oldu. Təbrik ediniz ağa. Yaxşı günlərə. Ahmet. İşlərinə rəvac. Ey ilahi. Bilgəlikdə. İçik razı mısınız? Yağım razı mısınız? Maladeyiz ha. Abunacımız deyken köp vaxtdan mənə görüb yine gelip xarit kılıp durdular. Təbrik ediniz ağa. Buyursun yaxşı günlə yazıya toylarınızı. Güzəşləriniz ki dostlar. Satkan maşımız 2020-ci ildə işləb çıxanlığından mexanika qrup yumşaq balon krasikəsi 100% radnoy yengi xal avtomobil. Narxı 133 milyon son pul oldu. Bağat avtosavda da 70.000 km durdu. Metan qaz. Təyyar avtomobilimizni satdıq Xəzər Xuda xalası. 132 milyon 800 milyon. Bağat avtosavda da şimdi çıralı senalla da satışa devam kılarız. Fakat dostlar bir gəl olup like bas güzel tursanız da. Satılan o maşını alırsan bir malı taksiye kılalım da kesiniz de. Şöyür mövzunda kısa vaxt içinde satıp verelim. Biz gelişirsek nakit prosesinde harit kılıp alalım dostlar. Rahatlar.